1918-ci ildə qurulan və cəmi 23 ay ömrü olan Azərbaycan Xalq Cümhuriyyətinin süqutundan sonra Respublika qurucularının, ziyalılarımızın sonrakı taleyi tariximizin ən kədərli və dramatik səhnələrindən biridir. Müstəqillik ideyasına son nəfəsinə qədər sadiq qalan bu böyük şəxsiyyətlər 1920-ci ilin aprel işğalından sonra bolşevik repressiyalarının qanlı pəncəsində məhv edilmək, xarici kəşfiyyatın qurbanı olmaq və ya doğma vətəndən uzaqlarda mühacirət həsrəti ilə yaşamaq kimi ağır və məşəqqətli yollardan keçməli oldu.